Kədər də bir övladdır. Müəllif Pərvanə Bayramqızı. Şeiri səsləndirdi Yunis Qaraxanlı. Övlad tək bağrıma basıb məngəmi, öpüb üz gözündən sığallayıram. Qəlbim yol verməyir bir qəddar kimi, onu həyatımdan seçib ayıram. Ağsaqqal baba tək qandırır məni, kədərin qəribə hikməti varmış. Bəzən alov kimi yandırır təni, könlüm qübarlıdır, gözlərim höyüş. Sevib dostlaşdığım kədər gözümdə, dönüb təsəlliyə, dönüb hər şeyə. Ona yuva qurdum özüm özümdə, heç kəsə qəm qismət olmasın deyə. Ona yuva qurdum özüm özümdə, heç kəsə qəm qismət olmasın deyə. Heç kəsə qəm qismət olmasın deyə.